İmam Hüseyin əleyhissalamın ölüm və onun çətinlikləri haqqında buyurduqları. Ey cəmaat! Mən sizi ilahi təqvaya dəvət edir, Allahın bəzi günlərindən, ölüm və can vermə anlarından qorxudur və həmin günün əlamətlərini sizə elan edirəm. Gəlməsini arzulamadığınız, dadı pis olan, qorxulu və dəhşətli ölüm canınıza bir növ çəng atmış, sizi ağuşuna almış və işlərinizlə sizin aranızda fasilə, ayrılıq salmışdır. Elə isə bu vəziyyətdəykən yenə də yalnız canınızın salamatlığının fikrindəsinizmi? Görürəm ki, ölüm sizi qəflətən haqladıqda sizi yerin üzərindən alıb onun içinə sürükləyər. Yerin yuxarısından aşağısına aparar, ülfət və ünsiyyətdən ayırıb qorxuya salar. Yerin rahatlıq, təhlükəsizlik və aydınlığından qaranlığa, genişlikdən darlığa götürər. Ora elə bir yerdir ki, nə bir dostun görüşünə, nə bir xəstənin ziyarətinə, nə də bir fəryad edənin yardımına tələsən olar. Allah o günün qorxulu və dəhşətli anlarında bizə və sizə kömək etsin. Bizi və sizi o günün əzabından xilas edib, öz geniş mükafatından lütf etsin. Ey Allah bəndələri! Əgər son mənzil və əsas hədəf bu, ölüm və qəbr mənzili olsaydı, yenə də əməl sahibi olan bir insanın bütün fikirlərini ona yönəltməsi, dünyasını unudub bu çətinliklərdən xilas olmaq uğrunda əlindən gəldiyi qədər səy göstərməsi daha doğru olardı. İnsan dünyasını dəyişdikdən sonra gördüyü işlərin və əməllərinin gürovundadır. Onların əsiridir. Onu etdiyi hər bir əmələ görə sorğu-sual etmək üçün saxlayacaqlar. Bir halda ki, nə onu əzabdan xilas edəcək bir xilaskarı, nə də ondan bəlanı uzaqlaşdıracaq bir himayəçisi olacaq. O gün ondan əvvəl imanı olmayan və ya iman halında bir şey əldə etməmiş şəxsə iman gətirməsinin bir xeyri olmayacaqdır. O, birinci halda kafir, İkinci haldasa itaatsiz günahkar halda dünyadan köçəcəkdir. De, əzabın gəlməsini gözləyin ki, biz də gözləyirik. Ey Allahın bəndələri, sizi ilahi təqvaya, günahdan çəkinməyə dəvət edirəm. Çünki Allah təqvalı olana zəmanət verib ki, onun xoşlamadığı, kərahəti olan şeyi sevdiyi şeyə çevirəcək və ona güman etmədiyi bir yerdən ruzi verəcək. O halda bəndələrin etdikləri günahlarından ötürü onlar üçün qorxan, amma öz günahlarının aqibətindən qəflətdə olanlardan olma. Çünki Allahı aldatmaqla cənnət qazanılmaz və onun qatında olan nemət və savablara onun icazəsi ilə həyata keçən itaətdən başqa bir yolla yetişmək mümkün deyildir.